Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən çuğundur yarpağından dolma hazırlayacağım. Bunun üçün lazım olan ərzaqlar: 400 qram mal qiyməsi, 2 baş orta boy soğan, 7 diş sarımsaq, 3 xörək qaşığı yumru düyü, 2 dəstə çuğundur yarpağı, 1 dəstə şüyüd və bir dəstə keşniş. Göyərtiləri doğrayıram. Yarpaqların biraz yumuşalması üçün isti suya salıb çıxarıram. Saplağını kəsirəm. Qiymənin üzərinə düyü, rəndələnmiş soğan, sarımsaq, doğranmış keşniş, şüyüd, bir xörək qaşığı duz, yarım çay qaşığı qarı istiot, 150 ml ərinmiş kərəyağı əlavə edib qarışdırıram. İçliyi əlavə edib bu şəkildə bükürəm. Artıq qalan yarpaqları qazana düzdükdən sonra dolmaları bir-bir düzürəm. Üzərinə limon dilimləri, 250 ml su əlavə edib boş qab yerləşdirirəm. Təxminən 20-25 dəqiqəyə bişir. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.